Azərbaycanda karantin rejiminin nə qədər uzadılacağı ilə bağlı açıqlandı. Hazırda həm Azərbaycanda, həm də dünyada mövcud vəziyyəti, o cümlədən pandemiyanın yayılma sürətini nəzərə alsaq, karantin rejiminin uzadılması labüddür. Reaksiyatı və xəbər verir ki, bunu reala təbibin yolucu xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev deyil. O müddətin nə qədər uzadılacağına gəlincə bunun xəstəliyin gedişatından asılı olduğunu, vəziyyətin dəyərləndirilməsindən sonra məlum olacağını deyil. Təbibin rəsmisi rejimin qısa müddət uzadılacağını güman edir. Karantin qaydalarının yumşaldılmasına gəlincə, bunun üçün yalnız Azərbaycanda yox, eyni zamanda dünyada xəstəliyə səbəb olan virusun yoluxma qabiliyyəti zəifləməlidir. Eyni zamanda xəstəliyə yoluxmuş insanların günkü vəziyyəti kritik olmamalıdır. Vasif Əliyev yalnız bundan sonra karantin vəziyyətində müəyyən yumşalmaların ola biləcəyini deyir. O ki, qaldı ölkəmizdə xəstəliyin pik həddə çatacağı vaxtda təbibin rəsmisi bunu müəyyən etməyin mümkün olmadığını deyir. Çünki Azərbaycanda ciddi karantin rejimi mövcuddur və xəstəlik nəzarət altındadır. Qeyd edək ki, indiyə qədər ölkəmizdə 1283 nəfər koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Onlardan 460 nəfər müalicə olunaraq sağalıb, 15 nəfəri vəfat edib, 808 nəfərinin isə xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir.